Salam, çok hörmətli əziz dinləyicilər və izləyicilər. Buyurun, cari ilin aprel ayının 6-sında mən sağlam həyat və təmiz içməli su layihəsinin üzərində işlədim. Buyurun, Yevlax şəhərinin kanalizasiya suyu. Buyurun. Yevlax şəhərinin kanalizasiya suyu birbaşa Kür çayına axıdılır. Lan şeyləsə axıdılır. Amma mənim sağlam həyat təmiz içməli su layihəm çox uğurla yerinə yetirildi. Saniyəyə 5 kub metr çirkab su axan kanalizasiya suyu indi tam bağlanılıbdır. Buyurun. Paşinyan uşaqlarla, Paşinyan balalarını rəhbərləri danışdırıram. Deyir ki, söhbət bağlandı. Su nə idi, Paşinyan balaları? Xalqı millətin niyə bura qorxur? Təsəvvür edin ki, 7 milyon canlı insan, 1 trilyard ağac, 2 trilyard uçarı quş, çöl quşu, ev quşu, bütün heyvanlar və 1 milyon hektar əkin sahəsi bu. Bu zibil, Paşinyan uşaqları gördükləri bu zibilli Kür çayından su ilə qidalanır. İndi mən Paşinyan balalarına nə deyim? Paşinyanı qandıra bildik kimi ki, Paşinyan balasını da qandıram. Buyurun, hopdurulmadan eləmədən. Amma əslində götürəndə bərk tullantıların emal etməklə bərk enerji istehsal eləyirlər. Mən belə düşünürəm ki, bu qədər rayon şəhərlərdə tullantı, maye halında olan tullantılardan bəlkə də enerji istehsal eləmiyorlar. Bu da məndən bir mükafat olar, bu da məndən bir hədiyə olar ki, bəlkə bir iş adamlarına, startuplara bir stimul vermiş olaram, bir layihə vermiş olaram. Bəlkə də bir ideya vermiş olaram startuplara ki, bərk tullantıların emal olunmasından enerji alınır, alternativ enerji deyilir buna. Maye halında olan tullantılardan da bəlkə də enerji də istehsal etmək olar. Buyurun. Baxın. İndi belə götür Kür çayını belə. Belə götür. Götür. Oranı da çək ki. Oranı da belə çək ki, bilsinlər ki, mən yerdir. Belə də fırra. Fırra. İndi bura salaşalım. Salaşalım belə götür, belə. Ağlama ha, mən kəndə bağlayasam. Təşəkkür edəm, nəsə oldu. İndi bura. Sizlərə təşəkkür edirəm, minnətdaram.